Kənd təsərrüfatı sahəsində ixtisaslı kadrların hazırlanmasında ciddi problemlər var. İndi Azərbaycanda bakalavrların 1%-i, magistr səviyyəsində 0,5% və fəlsəfə doktorlarının 3,9% kənd təsərrüfatı istiqaməti üzrə hazırlanır. Bunu əsas gətirən Strateji Araşdırmalar Mərkəzinin şöbə müdürü Vüsal Qasımlı, kənd təsərrüfatı sahəsində ixtisaslı kadrların yetişdirilməsinə böyük ehtiyac olduğunu deyir. Kənd təsərrüfatının ümumdaxili məhsuldakı çəkisi buna adekvat deyil və 5%-in üzərindədir. Və bu onu göstərir ki, Azərbaycanda kənd təsərrüfatının ixtisaslı əmək qüvvəsinin təchizatına çox böyük ehtiyac var və bu sahədə də işlər genişləndirilir və Cənubi Koreyanın təcrübəsi göstərilir ki, biz bugünləri təhsilə yatırdığımız investisiya sonra daha böyük miqyasda deməli, geri qayıtma effekti verəcək və kənd təsərrüfatının inkişafına biz belə deyək ki, daha çox səmərəliliyə nail ola biləcəyik. Azərbaycanda istehsal sektoru, eləcə də kənd təsərrüfatı sahəsi, nəqliyyat, logistika kimi çox ciddi maneələrlə üzləşir. Bunun səbəbi isə ölkəmizin dünya okeanına birbaşa çıxışının olmaması ilə bağlıdır. Məsələn, ta ki bir neçə il bundan əvvəl bizim ixraz oxşarlığımız olan Türkiyə və yaxud da ki başqa ölkələr bizi çox asanlıqla Avropa bazarlarında bəzi kənd təsərrüfat məhsulları bazarından çox asanlıqla sıxışdırıb çıxara bildilər. Çünki ən belə deyək ki, sadə bir səbəbi var idi ki, bazara daha yaxın idi və daha inkişaf etmiş nəqliyyat logistika sistemində malik edilir. Vüsal Qasımlı bildirib ki, indi Azərbaycanın Avrasiyanın nəqliyyat və logistika mərkəzinə çevrilməsi yönündə strategiya həyata keçirilir. Gülnar Əzizova, Şakir Qurbanov, Yurd Xəbər.